Salam dostlar, hoş gördük. Bugün mən sizə F3 PPP Revision Kit'dan 18.12-ci sual izah edəcəm. Sualımız Suspense Account ile alaqalıdır. Suala deyir ki, M Account try balansı, yəni balansı deyir, düzgün gəlmir. Buna görə Suspense Account debitdə yardımlar 3000. Və deyir, aşağıdakı hansı bu səhvi düzəldər və ya da ki, səhv olub buna. Yeni oxuyadı. Received of $3000 from credit customer has been credited to the payable control account instead of receivable control account. Deyir ki, biz credit customer'dan receive edirəm ki, 3000. Bunu Receivable Control Account əvəzinə Payable Account'a kredit vermişik. Normalde biz eğer kredit customer'dan cash receipt edirsə nə deyirik? Cash gəlib deyirik ki, cash'in debiti. Və customer bizə borcu azaldı, deyirik ki, account hesabından krediti. Amma bunlar deyir, bu isə deyir ki, Receivable Control Account əvəzinə Payable Control Account'a kredit veriblər. Yəni kredit olaraq kredit düzgün gedir. Suspense nə vaxt yarana bilərdi bizdə? O zaman ki, debiti yazardım, krediti yazmazdım. Kredit yazaram, debiti yazmaram. Və yaxud kredit yazıram 54, debiti yazıram 45. Və yaxud da ki, misal üçün, bir əməliyyatı iki dəfə debit verərəm. Yəni, bir əməliyyat üçün iki dəfə debit gedəcək. Belə bir zamanlarda, belə bir şeydə, keyizdə suspense account yana bilər. Amma kredit tərəf düzgün olaraq gedib. Sadəcə olaraq, account səhv gedib. Yəni, bunu düzəltmək üçün biz nə eləməliyik? Deməli, biz burada birinci yada suspense account yazaq. Debitdə 3000 yazaq. Bizə lazım oldu account receivable. Account payable. Deyirik ki, əgər bu əməliyyatı düzəliş eləmək, yəni düzəltmək üçün biz nə edəcəyik? Deyirik ki, account payable. Deməli, bunlar account payable-ın kreditini yazıblar 3000. Əgər bunlar account payable-ın account receivable əvəzində account payable yazıblar 3000. Mən düzəliş eləmək üçün nə edirəm? Deyirəm, account payable debit 3000. Account receivable kreditdə 3000. Bir dəqiqə. Hadi. Yəni gördüyünüz kimi mən burada suspense account-dan istifadə eləmədim. Səbəb odur ki, kredit tərəf düzgün gedib. Sadəcə səhv account etmişdim. Mən düzgün olmayan account-a debit verdim, sıfırladım account payable-ı nəticə itibarilə. Yəni debit verdim 3000, gəldi sıfırlandı bu fərq. Account hesabı kredit olaraq 3000 düzgün olaraq yazdım. Keçək B-yə. Instead interest received account 1500 has been omitted from the trial balance. Interest received interest income-dır. Income artır kreditdə. Və bu try balansdan düşüb. İndi biz interest received account açsaq. Interest received account açsaq, əgər biz. Interest received account açsaq. 1500 yazsaq kreditinə. Mən interest received-in kreditini 1500 yazmadım. Çünki income account, yəni interest received. İnkam da artır kreditdə, expense artır debitdə. İndi omit olursa, interest receivedə verirəm kredit 1500, suspense-ə vermək olacaq 1500 debit. Mənim oxu sizə fərqim düzəlmədi. Demək, bizim cavab bu deyil. Çünki biz bilirik ki, bir transaction debit verəndə yenə kredit vermək lazımdır. İndi interest received account-da mən kredit verirəm, isə suspense-ə debit verməliyəm. Və fərq aradan qalxmadığı üçün, demək, mənim cavabım da deyil. Baxaq C-yə. Equipment repair of 3000 have been incorrectly capitalized as part of the plant and equipment. Deyir, equipment repair edəmişik 3000 dollara. Hansı ki, incorrect olaraq capitalized onu part of plant and equipment. Yəni, bu expense olub. Non-current asset kimi capitalized edəmişəm bunu mən. Non-current asset kimi bunu capitalized edəmişəm. Expense harda artır, debitdə artır. Non-current asset harda artır, debitdə artır. Yenə debit olaraq düzgün gedib. Sadəcə olaraq səhv accounta gedib. Mən bunu düzəltmək üçün nə edirəm? Bizə lazım olacaq expense account-ı. Bir də bizə lazım olacaq non-current asset account-ı. İndi bunlar expense olmalı şeyi non-current asset-in debitinə veriblər, kapitalaşdırırlar. 3000 yazıblar bura.
Mən düzeltmək üçün eləyərəm. Deyərəm ki, non-current asset 3000 kreditdə, expense-in debiti 3000. Suspense-dən istifadə eləmədim ki, yox. Yəni tərəf olaraq düzgün gedib, debit olaraq, kredit olaraq düzgün gedib, sadəcə olaraq səhv account-a gedib. Səhv account-u sıfırladım kreditdə NCA-yı, non-current asset-i sıfırladım kreditdə 3000, verdim expense-in debiti. Çünki expense-də, non-current asset-də ikisi debitdə artandır. Baxaq sonuncuya. Deyirəm, 1500 bank balans has been shown in the trial balance as overdraft 1500. Bank balans harda artır debitdə? Çünki əsətimizdir. Overdraft harda artır kreditdə? Çünki bizim liabilitimizdir. İndi mən öz əsətimi kreditdə göstərmişəm, liability kimi göstərmişəm. Yəni necə göstərmişəm bunu mən? Yazaq overdraft. Bunları biraz sürüşdürək sağa. Sürüşdürək sağa. Aha. Overdraft. Bir də bizə lazım olacaq cash account-u. Bir də bizə lazım olacaq cash account-u. Deməli, bir də lazım olacaq debit, kredit yazaq. Və mənim bank balansımda 1500 var. Bunu yazıblar overdraft kimi 1500. Overdraft da bildirir ki, liability. Liability da artır kreditdə. Yəni, bunu belə yazıblar. Məsələn, isə bu olmalıydı mənim cash-min debitində. Ne edəcəm? Axı, məndə overdraft yoxdur. Baxaq, deyir ki, 1500 bank balans has been shown in trial balance as overdraft. Məndə overdraft yoxdur. Mən birinci overdraftı sıfırlamalıyam. Ne edəcəm? Overdraft account-a verəcəm 1500 debitdə. Overdraft-a 1500 debit verdiyim üçün suspense account automatik verməliyim kredit 1500. Çünki bir transaction, bir debit, bir kredit olmalıdır. İndi bax düzəldək bunu. İkinci mərhələ. Mənim baxıb cash-imdə pul var 1500. Nə edəcəm? Cash-ə verəcəm debitdə 1500. Çünki actual olaraq mənim cash-imdə pul var. Yəni məndə cash balans var 1500. Cash da artır debitdə çünki asset-dir. Debit yazdım 1500 cash. Suspense-i avtomatik yazmalıyam kredit 1500. Toplasam bunları nə olacaq? Debitdən iki dəfə fərqləndi oldu 3000 3000. Yəni debitdə 3000 oldu, kreditdə 3000 oldu. Nəticə nə oldu? Aradakı fərq olacaq 0. Mən bizə cavab nədir? Dedi. Sualımızın cavabı qədər. Əgər sizin sualınız varsa, hələ bilməsini yazın, izah etməyə çalışarıq. Sağ olun.